Şota Rustaveli. Pələng dərisi geymiş pəhlivan. Parçalar. Tərcümə edənlər: Səməd Vurğun, Məmməd Rahim, Süleyman Rüstəm. Oxuyur Turqay Vəlizadə. Audio tamaşanı hazırladılar: Aleksandr Korda və Bako Xviçi. Layihə Gürcüstan Respublikasının İdman və Gənclər Nazirliyinin Gənclər Siyasətinin İdarə Şöbəsinin təşəbbüsü və dəstəyi ilə hazırlandı. Başlanğıc. Kim ki bütün kainatı xəlq eləmiş sənəti ilə, o varlığın fövqündədir öz ilahi qüdrəti ilə. Vermiş bizə, insanlara bu dünyanın neyməti ilə, yer üzünün sultanları yaşar onun izni ilə. Qadir Tanrı hər bir cismi sən yaratmısan, köməyim ol, mənə güc ver, qoy məhv edim iblisi mən, aşiqlərin sevgisi, qəbrə qədər bədənimdən. Günahlardan qurtarım, günahımı bağışla sən. Qılınc vuran, qalxan tutan, ox süzdürən bir aslana, al yanaqlı, qara saçlı Tamaraya, o sultana, tərif demək cürət istər, yaraşarmı bilməm mana, ona baxmaq şəkər kimi ləzzət verir hər insana. Tərif edək Tamaranı, axıradək göz yaşları, əzəl başdan qəzəl deyib, mət etmişəm o dildarı. Mürəkkəbim şəvə göllər, qələmim göl, qamışları, bunlar duyan ürəkləri, deşəcəkdir nizəvarı. Əmr etdilər Tamaranın sağlığına dastan deyim, qaşlarına, saçlarına, ləblərinə min can deyim. Bülullardan, yaqutlardan yonulmuşa mərcan deyim, qurşunlardan tökülmüşə, daş əridən zindan deyim. Bir xoş lisan, bir ustalıq, bir qəlb gərək indi mana. Sən qüvvə ver mənə Tanrım, mən yazım bu dastanı. Kömək duraq tariyelə, hörmət gərək pəhlivana. Bir-birinə sadiq olan bu üç gözəl qəhrəmana. Tariyelin eşqinə biz, gəlin tökək göz yaşları. Ona bir tay yaranmışmı, gözəllikdə deyin barı. Mən Rustaveli, könlüm evi, anar haman, şah suvarı, inci kimi şeirə düzdüm, dildə gəzən nağılları. Mən Rustaveli, bir eşq üçün can qoymuşam bu əsərə. Mən məcnunam orduların sərkərdəsi, bir dilbərə. Məhəbbətin dərmanı yox, üz tutsam da təbiblərə. Ya can versin canan mənə, ya tapşırsın quru yerə. Bu bir İran dastanıydı, dolaşırdı dildən dilə. Nadir olan inci kimi, o gəzərdi əldən ələ. Onu gürcü dilində mən şeirə saldım bilə-bilə. Qiymət verər nazlı canan, zəhmətimə innən belə. Gözüm yenə baxmaq istər, gözlərimi kör qoyana. Məcnun könlüm çöllər gəzir, görən sayır bir divana. Yara deyin, yandı cismim, barı ruhum gəlsin cana. Qorxuram ki, sözüm yetməz bu üç nəfər qəhrəmana. Tale kimə nə yazmışsa, razı qalsın qismətindən. İşçi işdən, yorulmasın, əskər də öz cürətindən. Aşiq eşqi dərk eləsin, inciməsin möhnətindən. Kənar dursun, qoy özünün, başqasının töhmətindən. Hər bir atın hünərini uzaq sürən mənzil kəsər. Oyunçunun düz atdığı topundadır yalnız hünər. Şairin də qüdrətini bildirəcək böyük əsər. Fəqət söhbət düyün düşsə, qalmayacaq sözdə kəsər. Bu zamanda nəzər yetir, sən şairə, sənətkara. O bilməsə gürcü dili, şeirin günü keçər qara. Nitqi gödək olan şair nə söyləsin nazlı yara. Onda hünər olarmı ki, qanat versin xəyallara. Bil ki, şair adlanılmaz, 2 ya 3 şeir yazan. Gəlib şair cərgəsinə, soxulmasın lovğalanan. O bir neçə şeir yazıb, uydursa da yalan palan, mənəm deyib qatır kimi, utanmayır inadından. İkincisi, xırda xuruş şeir yazan şair də var.
Sözlərində nə təsir var, nə onları könül duyar. Məncə bu cür şairlərin gənc ovçuya bənzəri var. Aslan üstə gedə bilməz, varıb çöldə qurd-quş qovar. Üçüncü tip şeirlər də yarar kefə, ziyafətə, əyləncəyə, yoldaşlığa, nazik keçən zərafətə. Xoşdur bizə qulaq asmaq, aydın olan hər söhbətə. Şair deyil ev tikməyən, ölməz böyük bir sənətə. Şeir yazan zəhmətinin qiymətini bilsin gərək. Məcnun kimi bir dilbərin xəyali ilə ölsün gərək. Bütün qəlbi, rübabi ilə bir cananı bəzəyərək, yalnız onu tərifləsin sinəsində çarpan ürək. İndi deyim, qoy özümdən, birdir mənim ilk sevgilim. O ad mənim şöhrətimdir, onunladır ayım, ilim. O ömrümü qaplan kimi doğrasa da dilim. Yalnız onu inci kimi şeirə düzür mənim dilim. Aşiq gərək günəş kimi baxanda göz qamaşdıra. Arif ola, zəngin ola, pəhlivan tək igid dura. Səbri, dili, şuuru ilə rəqiblərə zərbə vura. Aşiq bunsuz aşiq deyil, bağlansa da qəlbi tora. Məhəbbət ki, zərif şeydir, dərk olunmaz eşq ilə yar. Məhəbbət ki, bambaşqadır, zinalıqdan yaşar kənar. Məhəbbətlə zinalığın arasında uçurum var. Sözlərimə qulaq verin, qarışmasın bu anlaqlar. Aşiq gərək sadiq olsun, pozulmuşdan aşiq olmaz. Ona hicran üz verəndə, qoy inləsin, könlündə yaz. Dözsün bütün fəlakətə, gözlərində min bir niyaz. Ruhsuz eşqə nifrətim var, nə öpüşmək, nə iş və naz. Bu məhəbbət adlanmasın, başqa şeydir eşqin yeri. Beləsinə lazım olur, bugün biri, sabah biri. Böylə bir eşq oyun kimi əyləndirir körpələri. Aşiq gərək bu dünyadan əl götürüb atsın yeri. Ali bir eşq hər dərdini, möhnətini gizli tutar. O daima təklik sevər, qəmlərini yalqız udar. Uzaq gəzər, uzaq durar, uzaq ağlar, uzaq yanar. Sevər canan cəfasını, ürəyində min ah uzar. Aşiq gərək söyləməsin öz sirrini bir insana. Düşkün ah çəkərək, qıymasın ki, yar utana. Eşqi üzə salmayaraq, dil töhməsin dörd bir yana. Yar yolunda bütün zillət bir kef kimi gəlsin ona. Öz eşqini faş edənə aqil olan inanarmı? Bundan onun məşuquna və özünə xeyir varmı? Yarı sözlə vuran aşıq, bu da eşqə etibarmı? Yar qəlbini yaralayan, deyin, aşiq adlanarmı? Mən heyranam, nə üçün insan öz eşqini salır dilə? Onu dərdə qərq edəni ləkələyir bilə-bilə. Sevməyirsə, nə üçün onu yad etməyir nifrət ilə? Ürəkdən də qiymətlidir hər fəna söz, hər səhv ilə. Eyib deyil, hər aşiqə axıtsa da göz yaşları. Məcnun olsa, yuva salsa, saçlarında köl quşları. Hicran vaxtı çıxarmasın xəyalından nazlı yarı. Qoy duymasın sevgisini yer üzünün insanları. Ərəb padşahı Rostevan haqqında ilk hekayə. Ərəbistan torpağında Şah Rostevan hökmdarmış. Ədalətli, mərhəmətli, möhtəşəmmiş, bəxtiyarmış. Pəhlivanlar, qəhrəmanlar hörmətini saxlayarmış. Üzü gözəl, sözü gözəl, böyük adı, sanı varmış. Bircə qızı varmış onun, ulduzların ilk sirdaşı. O qız meydan oxuyarmış, aya qarşı, günə qarşı. Kuşu başdan uçurarmış, bulud zülfü, kaman qaşı. Onu tərif etsin gərək ariflərin qələm daşı. Tinatindir onun adı, oxucular bilsin gərək. Qız boy atıb parıldadı, yanaqları çiçək-çiçək. Vəzirləri çağırdı şah, özü sakit əyləşərək. Mehriban bir söhbət açdı, o vüqarlı, o saf ürək. Bir məsləhət verin, dedi. Bu gün işin düşmüş sizə. Bir qızıl gül solub gedir, ayrılığa dözə-dözə.
əvəzində təzə güllər, yasəmənlər çıxır üzə. Bu qaranlıq gecələrdə günəş doğmuş üstümüzə. Dövranımı keçirmişəm, yaman dərddir bu qocalıq. Bugün sabah ömrü başa vurmalıyam mən də artıq. Öz yerini bir işığa tapşırmalı hər qaranlıq. İndi mənim övladıma keçməlidir hökmranlıq. Cavab verdi vəzirləri, qocalmışam, demə aman. O qızıl gül qurusa da yenə xoşdur bizə, inan. Ətri artır, rəngi belə gözəlləşir qabaqçından. Ulduz aça bilərmi heç bədirlənmiş aya meydan? Demə şahım, solmamışdır bizim gülün rəngi hələ. Xoşdur sizin tədbiriniz, bizə ziyan versə belə. Sizinkidir hər məsləhət, nə etiraz indən belə. Padşahlığı tapşır ona o gün üzlü qərənfilə. Avtandilsə orduların sınanmış bir komandanı. Göydəki gün, göydəki ay olmuş onun bir heyranı. Hələ gəncdir, büllur kimi safdır onun polad canı. Tinatinin kirpikləri əsir almış o aslanı. Hey məhəbbət oxuyardı ürəyinin dodaqları. Ona hicran üz verəndə solardı gül yanaqları. Tutuşardı qəm oduna görən kimi o dildarı. Əzəl gündən aşiqləri yaxır eşqin alovları. Qızın padşah olmağını o hökümdar verdi xəbər. Avtandilin gözlərində aşıb daşdı səadətlər. Dedi, onu tez-tez görüb söyləyərəm gəl ey dilbər. Bu çəkdiyim ağrılara öz əlinlə çarə göstər. Əmr verdi o hökümdar, öz qızımı padşah qoydum, bilsin bunu bütün diyar. Qoy hamıya şölə salsın, günəş kimi bu gülüzar. Gəlsin bütün tərifçilər, bir də bütün duaçılar. Gəldi bütün əyanlar bu dəvətə birər-birər. Milyon ordu sərkərdəsi, o Avtandil, o Şirinər. Bir də Sokrat, vəzirlərin içindəki bir dilavər. Şah taxtını düzəldərək qiyməti yox söylədilər. Tinatini öz atası şah taxtına çıxardı bax. Başına da kələk qoydu, ata qəlbi şadlanaraq. Əsasını verdi qıza, günəş kimi qız yanaraq. Təzə şahlıq paltarından alışdı bir şöylə çıraq. Sonra qıza hökümdarlar, cahangirlər çox əydi baş. Xeyir dua söyləyərək çəkildilər yavaş-yavaş. Sonra sinclər və şeypurlar qoparmışdı bir ixtişaş. Yel vurduqca dönür saçı, gözlərindən axırdı yaş. Utanırdı oturmağa atasının taxtında qız. Gül yanağı islanırdı, ağladıqca qoşa ulduz. Padşah dedi, valideyni övlad əvəz edir yalnız. Bunsuz sinəm alışardı, məhv olardım bəlkə vaxtsız. Qızım dedi, axıtma gəl sən bu qədər göz yaşları. Bil ki sənə mən verirəm ölkədəki bütün varı. Bu torpağın sənsən bugün hökümdarı. İdraçsan, ciddi yaşa, yüksəkdə tut ixtiyarı. Günəş ki bir işıq verir qızıl gülə və peyinə. Sən də bir bax insanların güclüsünə, zəifinə. Səxavətin olsa qızım, yad da baxar sən deyənə. Su da axır dənizlərə, dənizlərdən qalxır yenə. Atasının öydünə qız baş əyir itaətlə. Qulaq asır hər sözünə, söhbətinə o diqqətlə. Padşah yeyir, içir, gəzir, üzü gülür səadətlə. Günəş baxır Tinatinə, göy üzündən rəqabətlə. Qızsa Sadiq müəllimi dəvət etdi öz yanına. Bağladığın xəzinəmin möhrünü aç, gətir mana. Şah qızına nə çatırsa, hüzurumda sayıb sana. Saysız, sonsuz xəzinəni qız payladı dörd bir yana. Uşaqlıqdan yığdığını payladı qız dövlətindən. Varlını da, yoxsulu da razı saldı nemətindən. Dedi, atam nə demişsə ona əməl edirəm mən. Heç kəs güdüb gizləməsin xəznəsini burada qəsdən. Əmr elədi, gedin bütün xəznələri açın bir-bir. Mehtərbaşı, ilxıları, sürüləri qovla gətir. Gətirdilər, qız payladı, səxavətdən doymadı bir. Quldur kimi xəzinədən ordu nişan qoymadı bir. Xəzinələr hərb zamanı oldu talan, böyük atlara yüklənərək oldu rəvan. Qızın geniş səxavəti boran kimi əsdi haman.
Nə bir kişi, nə bir qadın qaytarmadı boş oradan. Ziyafətdir süfrələrdə, yemək, meyvə həddən aşır. Əsgərlərin, əyanların sayı burada aşıb daşır. Şah başını sallayaraq sifətində qəm oynaşır. Ona bugün nə olmuşdur deyə məclis pıçıldaşır. Günəş üzlü Aftandil isə bu məclisə bir dildardır. Duruşunda pələnglərin, aslanların şəkli vardır. Vəzir Sokrat yanındadır, hər ikisi bəxtiyardır. Bir-birinə nə olmuş ki, şahın ruhu tarımardır. Danışırlar, görünür ki, şahın dərdi, fikri çoxdur. Burada onun ürəyinə toxunacaq söz ki, yoxdur. Sokrat, gedək bir soruşaq, desin neçin şah soyuqdur. Açaq onun ürəyini, başımıza bir böyükdür. Aftandillə Sokrat durub şaha tərəf vardılar bax. Hərəsi də öz əlində bir stəkan dolduraraq. Hüzurunda diz çökdülər, gülər üzlə baş vuraraq. Vəzir Sokrat sinəsini açdı birdən varaq-varaq. Dedi, şahım söylə nədir, üz gözünü saran qubar. Əldən getdi xəzinəniz, dərdlənməyə haqqınız var. Bu dövləti mərd qızınız dağıtdı lap diyar-diyar. Nahaq onu şah qoydunuz, çox böyükdür bu ixtiyar. Padşah onu dinləyərək gülümsədi ona qəlbən. Vəzirdəki cəsarətə heyrətlənib dedi həmən. Yaxşı dedin vəzir Sokrat, cavabından utanma sən. Yalançıdır bu dünyada məni xəsis güman edən. Sən saydığın deyil vəzir, dərdim, qəmim gətir yada. Yaxınlaşır qocalığım, gənc günlərim getdi bada. Bir nəfər də görməyirəm, hələ bizim el obada. Müharibə hünərimi öyrənərək bilsin o da. Yalnız qızım öyrənmişdir bu sənəti məndən inan. Mən oğulsuzam, gəlib keçir fani dövran. Nə olardı öz oğlumla, ox atsaydım zaman-zaman. Öz şəhirdim Aftandildir, yenə mənə az oxşayan. O pəhlivan dinlədikcə sözlərini hökümdarın, yaraşıqlı dodaqları qımışırdı narın-narın. Ağ dişləri işıqlatdı qucağını səhraların. Padşah sordu, nə gülürsən, sıxır məni bu rəftarın. Yenə dedi, nə gülürsən, söylə görüm məndə nə var. Pəhlivansa ehtiramla əvvəl söz ver, ey namdar. Acıqlanma, qəzəblənmə, ürəyimi desəm aşkar. Bir ədəbsiz sayıb məni, rüsvay etmə diyar-diyar. Cavab verdi, yox demərəm sənə ağır bir söz belə. Günəş üzlü Tinatinə ant da içdi bilə-bilə. Bu vədədən sonra həmən cürət gəldi Aftandilə. Dedi, şahım, ox atmaqda öyünmə gəl indən belə. Mən qulunuz Aftandiləm, sənətimdir nişançılıq. Şahid tutaq əskərləri, mərcə girək, gəlin açıq. Vuruşmada tayım yoxdur, söyləməyin artıq. Qoy top olsun, bir də meydan, münsifimiz bizim artıq. Qoymaram ki, bu meydanda mənə üstün gələsən sən. Bayaq dedin atışarıq, dönüb qaçma bu sözündən. Təcrübəli pəhlivanlar şahid olsun bizə həmən. Çöl göstərər təriflərə, sən layiqsən ya da ki mən. Aftandil isə razılaşdı, şərt şürüt kəsildi bax. Mehribanca gülüşdülər, uşaq kimi şadlanaraq. Mərş gəldilər, şərt qoydular, kim uduzsa assın qulaq. 3 gün başı açıq gəlsin, istəyimiz budur ancaq. Şah əmr etdi, əskərlər qoy atlansın bu meydana. Qoy onlar ox verərək kömək dursun burada mana. Onların əvəzində bir şərməddin bəsdir sana. Vurduğumuz heyvanları düz saysınlar və mərdana. Tariyelin özü barəsində Aftandilə hekayə etməsi. Dinlə məni, diqqət yetir, çox dərdlidir hekayətim. Nə qələmə, nə də dilə gəlməyəcək şikayətim. Sevgilimlə getdi bütün, o gəncliyim, səadətim. Yar yolunda çarəsizəm, budur mənim fəlakətim. Hamı bilir Hindistanın 7 böyük şahlığı var. Onların da altısında Farsadandır baş hökümdar. Cürətinə, dövlətinə baş əyirdi onun şahlar.
aslan boylu, günəş üzlü, döyüşlərdə bir namdar. 7-ci şah mənim atam, Saridandır onun adı. Qarşısında düşmənlərin açılmazdı qol qanadı. Hər tərəfdən hörmət gördü, altında boz, köhlən atı. Bütün ömrü ovda keçdi, qəmli vaxtı heç olmadı. O sevməzdi yalnızlığı, tapdalardı hər diyarı. Öz-özünə dedi bir gün, zəbt elədim hüdudları. Keçdi mənə düşmənlərin saysız yeri, saysız varı. İndi gedib Farsadana verəcəyəm ixtiyarı. Farsadanın hüzuruna elçisini göndərdi tək. Tapşırdı ki, Hindistanın hakimisən sən ey pələng. Şad oluram öz qəlbimi sənə bir nəfər göndərərək. Sənə sadiq çırpınacaq sinəmdəki bu saf ürək. Sifarişi bu oldu ki, şükür olsun. Düşmüşsən sən bu fikrə hakim ikən Hindistana. Gəl qardaşım, atam kimi min bir büsat qurum sana. Admirallıq rütbəsinə təyin oldu atam haman. Hindistanda hər admiral adlanılır baş komandan. Dövlət üçün məsləhətdən yanılmazdı atam bir an. Az qalmışdı şahlar şahı adlanılsın o sarıdan. Hökümdarı heyran qoydu atamdakı böyük hünər. Dedi, yoxdur bir admiral yer üzündə ona bənzər. Düşmanları döyüş vaxtı təslim etdi ər oğlu ər. Nə mən ona bənziyirəm, nə də mənə başqa bəşər. Kral ilə kraliça görməmişdi övlad gerçək. Ordularda dərdlənirdi, bəzən dəhşət keçirərək. Mən olunca daş olaydı, dedi o şah təmiz ürək. Qanı bizim nəsildəndir, oğul sayan bunu gərək. O gündən ki, onlar məni oğulluğa ad etdilər. Ordulara, ölkələrə bir sərkərdə böyütdülər. Ariflərdən mən öyrəndim, şahlıq nədir birər-birər. Aslan kimi yaşad oldum, parıldadım günəş qədər. Əsmət, danış söhbətimdə bir artırma varmı səncə? 5 yaşımda bir gül kimi çiçəkləndim gönçə-gönçə. Aslanları sərçə kimi qırıb tökdüm bircə-bircə. Farsadanın oğul dərdi əriyərək çıxdı heçə. Əsmət, solğun camalımın şahidisən dünyada sən. Gözəllikdə yaraşardım dan yeri tək günəşlə mən. Görən baxıb deyərdi ki, hədiyyədir bu əslən. İndi onun kölgəsiyəm, ayrı düşdüm o nemətdən. Kraliça boylu düşdü, mən çatanda 5 yaşına. O qız doğdu, bunu deyib o qərq oldu göz yaşına. Əsmət tezcə su gətirib, səpdi onun döş başına. Qız o vaxtdan bənziyirdi ayın, günün sirdaşına. Söz tutmayır indi dilim, tərifləyim onu barı. Bu şad xəbər sevindirdi, yaxın, uzaq hər diyarı. Şahlar gəlib salamladı, təbrik etdi hökümdarı. Hədiyyələr aldı o gün böyük şahın orduları. Məktub arxasınca töküldükcə çıxdı dizə. Hindistanın hər yerindən elçi gəldi o gün bizə. Ayda, gündə şadlanırdı, göy üzündə süzə-süzə. Qonaqların o şadlığı sığmıyırdı vəsfə, sözə. Təvəllüddən sonra məni qızla qoşa saxladılar. Hələ o vaxt günəş kimi şölə saldı diyar-diyar. Kral ilə kraliça baxdı bizə tən barabar. İndi deyim qoy adını, eşit kimdir nazlı nigar. Deyib qızın adcığını bihüş oldu o qəhrəman. Aftandil də çox ağladı, alov çıxdı yaxasından. Qız su səpdi, ağla gəldi yenə bizim o pəhlivan. Dedi, dinlə könlüm evi çoxdan uçub oldu viran. Bil ki, Nəstan Darıcandır söylədiyim qızın adı. 7 yaşda nə ağlına, nə hüsnünə tay olmadı. O gülüzlüm, aybənizlim bir an belə qaralmadı. Ürək almas olsa belə hicranına tab qalmadı. Qızın yetkin zamanında hərbə hazır bir əskərdim. Padşah ona varisi tək, göz olardı, mən görərdim. Sonra məni öz atama qaytardılar, artdı dərdim. Aslanları pişik kimi oynadardım, öldürərdim. Padşah qıza saray tikdirdi, təh yaşadı o Xuraman.
Yəşəm daşı və yaqutdan qurulmuşdu təxti rəvan. Qarşısında gül bağçalar, fəvvarələr rəvan-rəvan. Orada ömür keçirərdi məni dərdə salan canan. Gecə-gündüz buxardandan raihələr yüksəlirdi. Qız da kölgə düşən kimi bağçalara çəkilirdi. Dava şahın dul bacısı Kacetidən gətirildi. Padşah qızı böyütməyi bu zamandan ona verdi. Bütün saray başdan başa al qumaşdı, al məxmərdi. Gözəl pəri bizdən uzaq, sarayında tək gəzərdi. Əsmət onun yanındaydı, nər taxtası bütün zərdi. Şux qaməti Havun dağda bitən sərvə çox bənzərdi. Gəlib çatdım 15 yaşa, padşah məni sevdi qəlbən. Gecə məni evə belə buraxmazdı gözlərindən. Qüvvətdə bir aslan idim, gözəllikdə günəşdim mən. Top oynadıb ox atmaqda ad qazandım hər tərəfdən. Nə bir heyvan, nə də bir quş oxlarımdan qurtulmazdı. Meydan başı top atmaqda yenə mənə tay olmazdı. Evə gəlsəm ziyafətdən könül bir an yorulmazdı. Həyatımdan ayrı düşdüm, büllur üzlüm belə yazdı. Atam köçdü bu dünyadan, düşdü qara torpaqlara. Farsadanın nəşəsini tamam pozdu bu macəra. Bu matəmin ağır səsi bayram oldu yağılara. Düşmənimiz çox şad oldu, dostumuzsa geydi qara. Bütün bir il ayrılmadım bu matəmin can yasından. Gecə-gündüz çox ağladım, hönkürərək zaman-zaman. Saray əhli hökümdardan xəbər verdi mənə haman. Şah dedi ki, bəsdir oğlum, çıx bu matəm otağından. Bu itkiyə biz daha çox ağlayırıq yana-yana. 100 xəzinə bağışlayıb, matəmi at dedim ana. Atanın hər hüququnu tapşırıram artıq sana. Sən admiral olmalısan, oxşayaraq öz atana. Yanıb-yanıb külə döndüm bu həsrətin çırağından. Saray əhli gəlib məni çıxardı yas otağından. Hindistanın hakimləri ziyafətlər qurub inan. Ata kimi dönə-dönə öpdülər ay qabağından. Sonra mənə taxtlarının yanındaca yer verdilər. Atamın da qulluğundan danışdılar birər-birər. Mənsə dedim, hanı məndə atamdakı böyük hünər? Ehtirazım boşa çıxdı, mənə hörmət göstərdilər. Unutmuşam qalmışını, illər gəlib keçdi heyhat. Necə deyim, bu tarixi çox ağırdır bu əhvalat. İnsanlara bir yaxşılıq göstərməmiş fani həyat. Bugün belə yaxır məni aldandığım şirin büsat. Nəstan Darıcanın sevgilisinə yazdığı məktub. Ağlayırdı, hıçqırırdı Nəstan kağız yaza-yaza. Odlarını söndürmək üçün yaş tökürdü ağ kağıza. Oxuyanın ürəyini yaxan məktub yazdı ona. Qızıl gülü böldü şəffaf, büllur çıxdı tez meydana. Bu məktubu yazanədək həddən aşdı əziyyətim. Öz-özümə batan iti bir qələmdir öz qamətim. İkimizin ürəyidir bu yazılar doğru gerçək. Sən bağlısan, bağlı da qal, açılma ey dərdli ürək. Nələr çəkmiş mənim başım. Zülmətdəyəm, qapanmışdır gözlərimi qanlı yaşım. Ariflər çox yaxşı bilir bu dünyanın vəfasını. Mən çəkirəm dərdlərini, mən çəkirəm cəfasını. Bir-birimizdən ayrı düşdük, bəlkə qismət deyil mənə, camalımı bir də görmək. O gündür ki, mən əzabla vüsalından aralandım, gizli deyil oxlarınla ürəyimdən yaralandım. And olsun ki, sağlığını bilmirdim mən, sanırdım ki, mən özüm də köçəcəyəm yer üzündən. Şükr elədim yaradana, səndən xəbər eşidincə, dedim bəlkə bu xəbərdən bütün qəmlər dönər heçə.
Sağ olmağın mən bədbəxtə ümid verdi, ilham verdi. Bəli, yanıq bağrımdakı ağrılarım aram verdi. İtirdiyim bu bədbəxti yadına sal, gülüm bir dəm. Mən əkdiyim məhəbbəti məhəbbətlə becərirəm. İndi tale bir dərdimə min dərd qatıb dağdan ağır. Bu kifayət deyilmidir, niyə mənə o kəc baxır? Məni qorxunc bu qacıların əllərinə verdi axır. Tale bizə yaman gülür, tale bizi oda yaxır. Əl yetişməz bir qalada, dustaqdayam tutum xəbər. Tunel boyu keşiyimi çəkir saysız növbətkilər. Gözlərinə yuxu getmir, heç bilmirlər qorxu nədir. Bu qacılara üstün gəlmək bəlkə də bir əfsanədir. Ürəyinə xal düşməsin, ey sevgilin, sən bunu bil. Başqasına uymaz könül, özgəsinə vermirəm dil. Sənsiz mənə heç bir həyat, ürəyimdə sızlar yaram. Ya xəncərlə bitər ömrüm, yar qayadan atılaram. And olsun ki, səninkidir bu gözəl ay. 3 günəş də yaxın gəlsə, ola bilməz heç 10 ay. Qayalardan atılaram, gərək deyil həyat mənə. Rəhmət oxu ruhuma ki, göylər versin qanat mənə. Sən bir günəş parçasısan, sənsiz günəş doğa bilməz. Sən günəşə qovuşmasan, işıqlanmaz, vecə gəlməz. Gül ey günəş, bitsin dərdim, bitsin qəmim, mən də gülüm. Acı həyat sürməkdənsə, şərəflidir məncə ölüm. Ölümlərə ölüm deyib, həsrətini çəkmişəm mən. Ürəyimdə eşqimizin yuvasını tikmişəm mən. Bu ayrılıq yaralayır ürəyimi dönə-dönə. At daşını ağlamağın eşqimizin xatirinə. Durma, birbaş get atama kömək üçün Hindistana. Köməksizdir dörd bir yandan hücum çəkir yadlar ona. Təsəlli ver, de ki hələ sağam, biraz könlünü al. Qürbətdəki gözü yaşlı, mən nakamı yadına sal. Nəhayəti olacaqmı bir bu qədər şikayətin? Ürəklərdən ürəklərə yolları var ədalətin. Bir əzabdır sağ qalmağım, qoy yolunda ölüm ey yar. Qonub dərdli sinəm üstə, söhbət etsin qoy qarğalar. Başındakı o çalmadan məndə əziz nişanə var. Mən kəsmişdim o parçadan, özüm üçün bir yadigar. Ümidim də, təsəllim də bu olubdur, inan ancaq. Niyə çəkilir, niyə sinəmizə dağ üstən dağ? Dildarına yazdı indi, nə halətdə olduğunu. Örpəyindən parça kəsib, məhdubuna bükdü onu. Baş açıqdı, yerə qədər uzanmışdı hörükləri. Sərv ağacı heyran qoydu, öz ətri ilə çiçəkləri. Dayanmadan Qulan Şaro şəhərinə yollandı qul. O tez yetişdi, ondan ötürü heçdi bu yol. Beləliklə Qoç Avtandil yetdi böyük arzusuna, əllərini qaldıraraq dua etdi Tanrıya. Dedi, iş düzəldi, ürəyimdən yox oldu qəm. Bu yaxşılıq əvəzinə söz deməyə çox acizəm. Yaxşı olmaz mən özümü öz dostuma yetirməsəm. Tac rəslinin qənimini qacetiyə gətirməsəm. Xanım dedi, aman, yaman yandırırsan o da məni. Qəlbimdə bir işıq vardı, tərk eləyir o da məni. Divanənin birisiyəm, məndən ötürü qəm yemə heç. Səfər xeyli çətinləşər, sən gəlsənə qaclardan keç. İgid dedi, Firidunun qullarını toplayarıq. Qara idi, oldu artıq üzümüz ağ, günümüz ağ. Qacılar haqda nə lazımsa, nə gərəksə öyrənmişik. Mərd deyiləm qəlblərini eləməsəm dəlik deşik. Gedin deyin söylədiyim hekayəti Firiduna. Mən gedirəm çatmayacaq bu yaxında əlim ona. Gərək yenə öz dostumun xətrinə çalam zəfər, sizin olsun bu davada ələ keçmiş qənimətlər. Borcunuzu vermək mənim borcum olsun tamam kamal. Kefinizi açacağam Firidunla olsa vüsal. Quldurlardan aldığımı alın məndən budur sözüm. Məni xəsis tanımayın, bu dünyada toxdur gözüm. Burada evim filanım yox, bəxşiş verim sizə heyhat. Qoy o içi qızıl dolu qəmi olsun bir mükafat. Bəxşişimi alıb gedin, sürətiniz yeldən betər. Bu kağızla Firiduna tez yetirin məndən xəbər.
Avtandilin gizli qaçarkən Rustevan şaha vəsiyyətnamə yazması. Vəziyyəti belə yazdı: Şahım, yaşa torpaqsanı. Mən çıxıram gizli yola, soraqlaşıb dörd bir yanı. Tapmalıyam ürəyimi, atəşlərdə yandıranı. Bağışla gəl, Tanrı sevər bəndəsini, pak insanı. Xoşlayarsan cürətimi, yox sözümdə zərrə boya. Tək buraxmaz dostu kimsə, verməmişsə ağlı zaya. Əflatunun bu sözləri salınmalı qızıl suya. İki şeydir ruhaz cana, ziyan verən, yalan, riya. Fəlakətin mənbəyidir, hiylə quruf yalan demək. Qardaşımdan çox sevdiyim bir dostuma imdad gərək. Fəlsəfədən ya ürfandan öyrənirik çəkib əmək, ki ömrümüz insanların cərgəsində açsın çiçək. Nələr yazmış eşqə dair bu dünyanın şairləri, eşqi tərif eyləmişlər, çiçəklənmiş ürəkləri. Vəcdə gəlib söyləmişlər, eşq ucaldır insanları, inan buna zordur ancaq, başa salmaq nadanları. Qüvvət verib Tanrı mənə, yağı bilsin qoy bu sözü, kömək elər bəndəsinə, bəd ayaqda Tanrı özü. Hər varlığı, hər yoxluğu nizamlayan odur düzü, İstəyərsə tez döndərər yüzə biri, birə yüzü. Gəl bağışla Avtandili, olmuşsa da əmrinə ağ, neyləsin ki o biçarə, ömrü olmuş əhdə dustaq. Dərmanıdır təkcə səfər, yoxsa görməz ömrünü sağ. Azad olsun kifayətdir, nə kaşanə, nə çöl, nə dağ. İnsan əbəz dərdə düşüb, öz-özünə verməz cəza. Onsuz da ki əzəl gündən öz hökmünü vermiş qəza. Möhtəbər ol, gəzmə qan yaş gözlərindən sıza-sıza. Yazılmışı bu dünyada cürət edib kim var poza. Töhmət edən olsa, məni öldür, de ki, alçaq, dəni, ulu şahım, ayrılığım, qərq etməsəm dərdə səni. Xain çıxıb, tək buraxsam, o gözləri, yol çəkəni, o dünyada görüş günü, yaxşı rüsva eylər məni. Ziyan görməz dost düşünən, fikir edən, dostu duyan, görünməsin gözlərimə, xain çıxan, şənə uyan. Baxdı gülən hökümdara, olmalıyam mən də hayan. Nanəcibdir vədə verib, dost gözünü yolda qoyan. Ər deyildir qorxuf deyən, döyüş yaman dəhşətlidir. Beləsindən bir toxucu, arvad daha cürətlidir. Təmizlikdə ad qazanan, qüdrətlidir, qüvvətlidir. Bu dünyada bircə şərəf, bir də namus qiymətlidir. Sal qayalı, daşlı yollar, keçilməyən dar cığırlar, ola bilməz əngəl ona, ölüm gələr, ömrü talar. Cavan, qoca, güclü, zəif bu ölümdən bir pay alar. Alçaqlıqla yaşamaqdan şərəflə öl, adın qalar. Ulu şahım, qulaq verin, ərz eləyin bircə-bircə. Ölməyini fikir etməyən səhv iş tutur xeyli məncə. Əcəl çıxıb gəzər bizi, bilməz gündüz, bilməz gecə. Görüşməsək bir də, inan, ömrüm olar qəm, işgəncə. Varlıqları yox eyləyən, əgər bir gün qıysa mənə, dostlar soyuq vücudumu tutmasalar ağ kəfənə, atam, anam ağlamasa üzərimdə dönə-dönə, yanar qəlbin böylə xəbər, gəlib çatsa bir gün sənə. Onda payla mənim bütün dövlətimi, sərvətimi, yarıt bütün rəiyyətimi, qızıl gümüş bağışlayıb güldür, ağlar hər yetimi, onlar dua eylər mənə, artırarlar rəhmətimi. Xəzinədə nəyin varsa götür, sərf et, ətək-ətək. Yetimlər üçün ev tikdirib, çaylar üstdən daş körpü çək. Payla mənim dövlətimi, heyran buraq dünyanı tək. Səndən başqa atəşimi kim tapılar söndürəcək? Xəbər alıb Avtandili, boş yerə sən etmə soraq. Açdım könül dəftərini, hüzurunda varaq-varaq. İblis mənim can evimə girə bilməz yol taparaq. Gəl bağışla günahımı, qoy sönməsin yanan çıraq. Yalvarıram, şərmədini incitmisən, könlünü al. Bu il onun həyatını
Çulğamışdır dərdü məlal, öyrənibdir o lütfümə, sən də onun qeydinə qal. Boy axmasın göz yaşları, yanağından ceyhun misal. Vəsiyyəti qurtarıram, budur sözüm can təlaşda. Ulu şahım, gəzməliyəm səndən İraq, dağda, daşda. Qəmgin olma, sezilməsin dərdü ələm gözdə qaşda. Xoşbəxt olun, qalib çıxın düşmənlərlə hər savaşda. Vəsiyyəti yazıb verdi, şimşək kimi çaxdı yenə. Qövr eləyib dərd qəlbini, qəhrəmanın yaxdı yenə. Səndən özgə bir kəsim yox, deyib ona baxdı yenə. Qucaqladı şərmədini, göz yaşları axdı yenə.